Salamlar hər birinizə. Bu günləri sizlərə 8-ci siniflər üçün olan 22 fevral OTK suallarını izah edəcəyik. Sualın birincisində deyilir ki, 32 ədədinin 4 hissəsini tapın. 32-ni neyinirik? 4 3-ə vururuq. 32 ilə 4 ixtisar gedir, 8 qalır. 3-ə vuranda da olacaq 24. Doğrudur. 32-ci sualda deyir ki, paralelogramda alfa hissəli betanı deyir tapın. Bilirik ki, bu bir tərəfli bucaqlarda alfa üstə gəlsin 20 dərəcə üstəlik beta 180 olmalıdır. Ona görə alfa ilə betanın cəmi gərək 160 olsan ki, 180 eləsin obşilikdə. 30-cu sualda kökləri bilirik ki, 5 ilə üstü x minus 3, x minus 5. Və aşağı hissəmizdə isə 2 ilə 5'dir. X minus 2, x minus 5. X minus 5'ləri gedir. Yuxarıda qalır x minus, aşağıda x minus 2. 34. Deyir ki, paralelogramda O nöqtəsində kəsişir. A10'u 14 verib. Burada deməli 14'dür. B10'u 6 verib. Burada 6'dır. Bizə deyir CO minus OD. O da eləyəcək 8. Doğrudur. 35-ci sualda təyə bucağı kör bucaq olan bərabər yanlı üç bucağın ortaca iki bucağının ən böyük tam qiyməti neçə dərəcədir? Təyə bucağı kör bucaqdırsa, bura baxın y düşünək. Burada x, x. Deməli, kör bucağımız bilirik ki, hansı aralıqdadır? 90'dan böyük olmalıdır. Və bu da nə olmalıdır? 180'dan 90'a çıxacaq, qalacaq 90 və yarıya bölsü 45 alınır. Amma ki, məsəl üçün bu 90 tam neçəsə olsa, 95'dən bu kiçik alınır. 95'də nə kiçik nə var? 95'dən deyirəm, 45'dən nə kiçik nə var? 44. Baxın, yenə deyirəm. 180'dan 90'a hələ çıxırıq, yəni 90'dan böyük olmalıdır. 90 qalır. İkisinin cəmi hələ 90 olur. Yarıya böləndə 45-i, 45'dən də kiçik 44 var. Həqiqətən də 44 olanda 88 eləyir. Digəri də olacaq 92 dərəcə. Deməli, 36-cı suala diqqət edirək. Deyir ki, AOC 38-dir. AOC 32'dir. BOC-ni tapın. 90'dan çıxacaq, eləyəcək 58. Bu da doğrudur. Burada 46 yazılıb, 46 deyil, 44'dür. 46 olanda çünki 2 yerə vuracaqsınız, eləyəcək 92. O birisi artıq yəni iti bucaq qalacaq. Sonra 36'dan sonra 37. 37-ci sualda A ədədi 4-ə bölüşünün atan qismətdə 5. Qalıqda M olarsa M olarsa A-nın ən böyük qiyməti. Qalıq böləndən kiçik olmalıdır. 4-ə bölürüksə qalığımız ən böyük 3 ola bilər. 4'ü 5'ə vururuq 23, üstünə də 3 gəlir 23. X-in hansı qiymətində kəsim mənası yoxdur? Məxrəc sıfıra çevirən qiymət 6 qiyməti doğrudur. 39-cu sualda çox əl. Birincinin kvadratı 4x kvadratı, hasilini 2 misli C variantı doğrudur. 40-cı sual. Orta hədləri 6, 8, 10 tənasibin kənar hədlərindən biri. Bunların hasili nə elirsə, o birislərin hasili də eyni eləməlidir. 48-i 3'ə bölü eləyir 16. Doğru. 41-ci sual. Kəsimin məxrəcini rəssamlıqdan azad edən kökdə 3'ə vuranda yuxarıda vurulur. 10 kökdə 3 böl 3. Eləyir 4 kökdə 3 A variantı. 42-ci sualda kökləri -2, -8-dan çevirmiş qatilinin sərbəst həddini təmin hasil eləyir. 2'ni 8'ə vuranda eləyəcək 16. -2, -8'ə vuranda. Deyir, tam hissəsi 50% artırılarsa bu kökə sallıq 9 vurulsun 2 eləyir 18. Bunun tam hissəsi eləyir 16'dan çıxır da eləyir 4. 4 50% artırılır. Yəni yarısı qədər artırılır. Hansı ədəd alınacaq? 6 alınacaq. Daha sonra keçək 44-cü suala. 44 baxaq bizə dəqiqə. Səhifələrin yeri qarışıb sadəcə. 44-cü sualda A B-dən kiçikdirsə, kök altısı da eyni olacaq. Buradan kök altında B minus kök altında A çıxacaq. Bunlar sıfırdan B olduğuna görə cəmi də müsbət olacaq deyə olduğu kimi çıxacaq. A-larımız gedəcək, olacaq 2 kök altında B. B variantı. 45-ci sualda A kvadratını çıxardacaq. Birincidə qalacaq A kvadrat, ikincidə B kvadrat. Olur A kvadratı, baxın bu. A kvadrat minus B kvadratın asışı birinci plus, o birisi də minus. Əkob böl əbob bilirik ki C-dir. 120 ilə 180'dən ortağın ixtisar eləyirik ki, ortaq olmayanlar qalsın. 60'ı ixtisar eləyəndə 2, bu da 3. 2 ilə 3'ün ortaq olmayanlar hasil eləyir 6. Yəni o sadə yolunu eləyə bilərsiniz. Bir hədisin dərəcəsi əmsalından neçə dəfə böyükdür? Açırıq 8, x üstü 18, y üstü 6. Dərəcəsi eləyəcək 24, bu da 8. 3 dəfə böyük olacaq. Sonra 47 idi, 48. Tənliyini həll edin deyir. Tənliyini həll etmək üçün
Baxın, məsəl üçün, beləncə aça bilərsiniz və yaxud da x minus 3 bərabərdir x minus 5-də, mənfi 3 mənfi 5-ə bərabər olmur və yaxud da x minus 3 bərabərdir 5 minus x-a, 2x bərabərdir 8-ə, x də bərabərdir 4-ə. Olacaq 4. Belə rahatlıqla həll edə bilərsiniz. Deyir, AB açıq-bucaq olarsa, onda 2 alfa plus 20 180 olmalıdır. 2 alfa bərabər olur 160-a, alfa da bərabər olur 80-a. Olacaq 80 dərəcə. 50-ci sualda A fərq B-yə baxaq. A fərq B. A-da olub, B-də olmayan. 5-i çıxırıq, 7-ni çıxırıq, 9-u çıxırıq. Deməli, 10-umuz yoxdur, 11-imiz yoxdur. Burada 4, 10, 11. Sayın istəyir 3. B fərq A. 5, 7, 9 var idi. 12 ilə 14 yoxdur. Orada da 2-dir. Bunları da cəm eləyəcək 5. Burada baxın, şagird şey eləyib, götürüb elementləri cəmləyib, elementləri cəmləmək lazım deyil. Bu n sayı bildirir. Radius 12 olan çevrənin uzunluğu 2 pi-dir. 2, pi-imiz 3-dür. Baxın, yazıb. R-imiz də 12. Bu eləyir 6, 6-ya 12-yə vuranda 72 düzdür. Sonra gəlir 52. Baxaq, bircə dəqiqə. Bircə dəqiqə. 52-ci sual obris PDF-də düşməyib. Burada baxaq. Deyir, dairə və diaqramda ixtisas qrupu üzrə hazırlığa gedən abituriyentlərin sayı verilmişdir. Hazırda bütün ixtisas qrupları üzrə neçə abituriyent iştirak edir? Deməli, baxırsınız 40%-dir. Bir dəqiqə. 40%, 100 nəfər, 100 nəfər, 100 nəfər. Hamısını eyni də görürsünüz. 100-dən 40-ın çıxırıq, eləyir 60. Hərəsinə 20% düşür də, düzdür. 20%-i 100 olan ədəd tapmaq üçün 100-ü vururuq 100-ə, böldük 20-yə, eləyir 500. Deməli, 500-ün indi 40%-ni tapacaq. 500-ün 40%-ni tapacaq. Eləyəcək nə? 200. Və yaxud da 20%-dir. Bu 40%-də 2 dəfə artıq olacaq. Olacaq 200. İndi hazırlıqda bütün ixtisas qrupları üzrə neçə abituriyent iştirak edir? Bu 200, burada da 300. Ümumilikdə 500 və yaxud da bayaqlar tapmışdıq da 20%-i 100 olan ədədi. Sonra 53-cü sualda diaqonalları 12, 16 olan rombun perimetri. Baxın, biri var ki, D1 kvadrat D2 kvadratı bərabərdir 4A kvadratı ilə də elə bilərsiniz. Və yaxud da diaqonallar kəsişəndə perpendikular olur və yarıya bölünür. 6, 8. Bura nə eləyir? 10. Perimetri də eləyir 40. Mərkəzlər ABC nöqtəndə və xaricdən cüzi toxunan çevrənin radiusları uyğun olaraq 7, 6, 5-dir. Güvəndə belə bir sualımız var idi. Deməli, bura 6 olacaq, bura 7, bura 7, bura 5, bura 5, burada 6. 6 ilə 7-ni toplayırıq 13, 7 ilə 5 toplayırıq 12, 5 ilə də 6-ni toplayırıq 11. Bu eləyəcək 23, cəl 13, 36. Düz hesablandı, hə, 36. 55-ci sualımıza baxaq. A və B çoxluğunun keçməsinə daxil olan elementlərin sayı A çoxluğunun elementlərin sayından 3 dəfə az. Baxın, NA, NB, NA kesişmə B. Deyək ki, A və B çoxluğunun keçməsinə daxil olan elementlərin sayı A çoxluğunun elementlərin sayından 3 dəfə azdır. A-da 3K götürür, kesişmədə K götürür, 3 dəfə. B çoxluğunun elementlərin sayından 4 dəfə azdır. B çoxluğunun elementlərinin sayından 4 dəfə azdır. Bu da 4K-dır. Deməli, A birləşmə B-ni tapmaq nöqtə K üstəgə NA üstəgəl NB çıxılsın kesişmə bərabərdir 42-yə. K-lar gedir. 4K bərabərdir 42. Bircə dəqiqə uşaqlar. Burada nəsə diqqətsizlik edirik. Euler Venn diaqramında çəkək lap A, B. Deməli, kesişmə daxil elementlərin sayı A çoxlu elementlərin sayından 3 dəfə azdır. K-dır, 3K-dır. Bura 2K qalır. B çoxlu elementlərin sayından 4 dəfə azdır. Burada 3K-dır. Ofşiliyi eləyir 3K, K. 6K bərabərdir 42. K da bərabərdir 7-yə. NA-nı istəyir. NA-mız 3K-dır 21. Doğru cavab olur 21. Amma burada nə diqqətsizlik oldu? NA üstəgəl NB. Hə, burada 3K yazmalıyıq uşaqlar. Diqqətsizlik orada olub. Olur 6K bərabər 42. K da bərabərdir 7-yə, ondan sonra da 3 burada 21. Suallarımız bu idi. Çalışıb diqqətli olmaq lazımdır. Həll oluna biləsi suallardır. 8-ci səhifə ətrafında da suallar ümumilikdə